Digər böyük yalan, bu daha çox Türkiyədə təhsil şirkətlərinin dediyi yalandır. Yəni Türkiyəyə tələbə yollayan şirkətlərin. Yəni bir çox bu işi görən şirkətlər əslində niyə Türkiyə ilə məşğul olurlar? Mən bunu açıqlayım. Çünki birincisi Türkiyəyə viza rejimi yoxdur. Çox rahatdır. İkincisi Türkiyədə minlərlə universitet var, hansı ki biznes məqsədli açılıb və həmin universitetlərin açılmağının səbəbi bir növ tələbə cəlb edib, pul qazanmaqdır. O tələbələri də cəlb eləyirlər, hansı ki dediyim o türk seriallarının populyar olduğu ölkələrdən. Yəni orada baxırlar, deyirlər, Türkiyə super ölkədir. Məsələn, təhsilə də oradan maraq yaranır da bir növ. Necə ki turizmə. Və yalan danışdıqları mövzuda odur ki, yəni demirlər ki, məsələn, tələbəni yollayırıq. Tələbə məsəl üçün Türkiyəyə gedən tələbələr adətən necə olur? Məsələn, 3 cür olur da. Birinci çox yaxşı nəticəsi olan tələbələrdir. Təqaüdlə və sair gedirlər. Bu adətən türk liseyi bitirən tələbələrdir. Yəni mən özüm bitirdiyim liseydən də belə tələbələr çox idi Türkiyə oxumağa gedən. Və həmin tələbələr məsəl üçün müraciət edirlər. Hər şey yığırlar da, hər bir sertifikatları olur da əllərində. Yəni düşünə biləcəyimiz hər bir ad olur və gedirlər. Yəni heç kim bunlara demir ki, bəs əziz tələbə, sən həmin ölkəyə gedirsən oxumağa. Okey, oxuyursan lap yaxşı. Biz bir şey nə üçün oxuyuruq? İşləmək üçün. Və sən həmin ölkədə oxuya-oxuya bu sahədə işləyə bilmirsən. Yəni çünki dediyim kimi iş imkanları zəifdir. Və niyə axı bu əziyyəti çəkirsən bu ölkədə? Yəni niyə axı bu boyda təhsillə, bu boyda savadla ora gedirsən? Bu birinci nüans. İkinci bir nüans odur ki, Türkiyəyə kim gedir? Məsələn, tələbələrdən TQDK balı, din balı belə deyək də aşağı olan və Türkiyəyə rahat qəbul alıb gedirlər. Niyə? Dediyim kimi, universitet Türkiyədə açılıb, biznes perspektivdə tələbə cəlb eləsin, pul qazansın və yığırlar, aparırlar, fərqi yoxdur da, heç kimdə maraqlanmır, rahat qəbul olunub çıxım gedim. Amma gedir orada görür ki, bu adam təhsil ala bilmir. Yəni çətinlik çəkir. Yəni ikinci təbəqədə budur Türkiyəyə daha çox oxumağa gedən. Üçüncü təbəqə bəlkə də texniki təbəqədir. Həkimlik və s. oxuyurlar. O təbəqə, yəni Türkiyədə gəlib həkimlik oxuyan təbəqə ilə ümumiyyətlə çox rəy bildirməyəcəm. Yəni bu seçimi çox müzakirə eləməyəcəm, amma hər halda yenə də alternativ daha yaxşı seçimlər var. Yəni dördüncü yalan daha çox Azərbaycanda daha çox fəaliyyət göstərən və daha çox da Türkiyəyə tələbə yollayan şirkətlərlə bağlıdır. Təbii ki, sözümü heç kim yanlış anlamasın. Yəni bunu edənlər də var, etməyənlər də var bu sahədə. Ancaq ki, yəni tələbəyə demək lazımdır ki, mən sənə yollayıram, tutalım deyək ki, X bir şəhər adı deyək, Giresun'a məsəl üçün. Yəni Giresun'da yerli cəmaət güclə yaşayır. Yəni bunu bilsin, tələbəyə demək lazımdır da. Yəni ki, bu belədir, vəziyyət belədir. Yəni Bakıda yaşayan bir adam, Bakıda böyük bir şəhərdə yaşayan adam çıxır gedir Giresun'a, hansısa Türkiyənin bazı şəhərinə və s. və ilaxır, yəni bu tip bir yerə də. Yəni Giresunu misal olaraq dedim. Yəni fərqli şəhərlər də çoxdur bu mövqedə, bu statusda. Ona görə bu şeylər